Əziz dostlar, hörmətli izləyicilər, bu gün biz sizə satışa çıxmış yeni bir həyət evi təqdim edirik. Bu iki ev satılıb, bir dənə ev qalıb burada, Xırdalan şəhərində yerləşir. Dayanacağa 100 metr məsafədə həyətinə sərbəst maşın girir. İki mərtəbəli evdir, kupçalıdır. Dörd bir tərəfdən qoşa daş tikilib. Deməli, başlayaq birinci mərtəbədən. Qonaq otağımız kombi xəttləri çəkilib, su, qaz, işıq daimi var. Döşəmə laminatdır. Burada yerləşir mətbəx. Hər mərtəbədə sanitar qovşağımız var. Birinci mərtəbənin sanitar qovşağı. Pilləkənin altında kladovka yığılıb. Ümumi sahə 150 kvadrat. Tək tikilinin ümumi sahəsi 150 kvadratdır. Otaqlar genişdir. İkinci mərtəbədə 3 yataq otağımız var. Görürsünüz necə geniş yataq otaqlarıdır. Buradan balkona çıxışdır. Uşaq otağı. Qiymət 105 min manatla satışa çıxıb. Ətraflı məlumat üçün səhifədə telefon nömrəmiz var. Zəng vurub məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.